Ötən ilin sentyabrında Amerika Birleşmiş Ştatlarının Las Vegas şəhərində güləş üzrə növbəti dünya çempionatı keçirildi. Azərbaycan güləş yığmaları çempionatda ümumilikdə 23 idmançı ilə təmsil olundu. Güləşçilərimiz Rio Olimpiadasında iştirak etmək üçün 18 mümkün vəsiqədən 11-ini elə ilk cəhddə qazanaraq öz qələbə ənənələrini davam etdirdi. Dünya çempionatında Yunan-Roma güləşçilərimizdən Rövşən Bayramov 59, Elvin Mürsəliyev 75, Saman Təhmasibi 85, Sabah Şəriyyəti isə 130 kg çəki dərəcəsində fərqləndi. Qadın güləşçilərdən Maria Stajnik 48, Angela Dorogan 53, Yulia Ratkeviç isə 58 kg-da olimpiadaya lisenziya əldə etdi. Nəhayət sərbəst güləşçilərdən Toğrul Əskərov 65, Məhəmməd Hacı Xatiyev 86, Xətak Qazimov 97, Cəmaləddin Məhəmmədov isə 125 kg çəki dərəcəsində olimpiya oyunlarına vəsiqəyə layiq görüldü. Qazanılan olimpiya vəsiqələrinin ümumi sayına görə Azərbaycan hələlik yalnız Rusiyadan geri qalır. Ayrı-ayrı növlər üzrə çempionatın yekunlarına nəzər salsaq görərik ki, hər 3 güləş yığmamız Rio Olimpiadasına əldə etdiyi vəsiqələrin sayına görə ilk üçlükdə qərarlaşıb. İlk cəhddə vəsiqə əldə edilməyən çəki dərəcələri üçün güləşçilərimiz qitə və dünya təsvifat turnirlərində mübarizə aparacaq. Bu yarışlardan birincisi Serbiyanın Zrenjanin şəhərində keçiriləcək Avropa təsvifat turniridir. Bundan başqa Monqolistanın Ulan Bator şəhərində birinci dünya təsvifat turniri olacaq. Hər iki yarış aprel ayına təsadüf edəcək. Maddə isə Türkiyənin İstanbul şəhərində sonuncu dünya təsvifat turniri keçiriləcək. Azərbaycan Güləş Federasiyası olimpiya oyunları üçün maksimum lisenziya qazanmağı qarşısına məqsəd qoyub. Pəhləvanlarımızın son illərdəki uğurlu çıxışlarını nəzərə alsaq, bu tapşırığın öhdəsindən də gələcəklərinə ümid etməyə dəyər. Sözsüz ki, komandalarımızın Rio Olimpiadasında tam heyətlə çıxışı mükafat qazanmaq imkanlarını bir qədər də artıracaq.